Korkuram yine de ayrılık ola. Gelişin aylara, illere kala. Bir ömür bakaram sen gelen yola. Bir akşam yanına gelirim desen. Ömrümü, günümü vermişem sana. Min kurban keserem sen gelen güne. Sevirem deyirem ben döne döne ne olar bircə yol bilirem desen. Ne zaman çağırsan gelerem o gün. Senden bir məhəbbət dilerim o gün. Bəlkəm də sevincdən ölərəm o gün. Sən mənə dərdindən ölürəm desən. Sən mənə dərdindən ölürəm desən. Baba Vəziroğlu. Uçub mənim yolum üstə saldığın lələy məni ayağına gətirdi. Mən gəlmirdim. Eşq adında bir şirin kələy məni ayağına gətirdi. Demirəm ki, könlüm yetim deyildi. Yaşayırdım, ölüm itim deyildi. Bu tək mənim cəsarətim deyildi. Fələy məni ayağına gətirdi. Həsrət məni qılınc kimi kəsirdi. Heç özüm də bilmirəm bu nə sirdi. Bütün günü sizə tərəf əsirdi. Küləy məni ayağına gətirdi. Səndən cavab almayınca ta ki mən, elə bilmə ürəyimə hakiməm. Nə sözüm var ürəyədir, mən kiməm. Ürək məni ayağına gətirdi. Ürək məni ayağına gətirdi. Ayaz Arabaçı. Mən səndən bir ovuc sevgi istədim. Məhəbbət istədim. Nə istədim ki? Bir ömür əhdinə, andına vəfa, sədaqət istədim. Nə istədim ki? Düşdüm bu sevdanın xoş xülyasına, dözdüm, sinə gərdim hər ədasına, səni ilə birlikdə eşq dünyasına səyahət istədim. Nə istədim ki? Bütün cəhdlərimi sən saydın heçə, başqa sevərlərdi adamı necə? Mən ki səndən çox yox, azca, zərrəcə səxavət istədim. Nə istədim ki? Yandırdın ömrümü eşq adlı gündə, bu yoldan dönmədim mən bircə gündə. Təkcə özüm üçün yox, ikimiz üçün də səadət istədim. Nə istədim ki? Mən səndən bir ovuc sevgi istədim, məhəbbət istədim. Nə istədim ki? Müəllif Furqani.